Ermənistan çalışır ki, Rusiyanı əraziden çıxartsın. Və ümumiyyətlə iddia olunur ki, regionda hansısa bir yeni bir münaqişə və yaxud da ki, yeni bir müharibə dalğası gələ bilər. Salam, hörmətli izləyicilər. Bu dəfəki mövzumuz Fransa, Ermənistan münasibətləri, Fransanın Ermənistanda hərbi baza qurmaq iddiaları və bir qədər də yaxın şərqdə baş verən proseslər və bu proseslərin sonunda gözlənilən nəticələrlə bağlı olacaq. Öncə Ermənistan və Fransa münasibətləri ilə bağlı danışmağa ehtiyac var. Deməli, Ermənistanla Fransa arasında Fransanın münasibətləri ümumiyyətlə uzun zamandır ki, yəni bu münasibətlər çox yüksək səviyyədə davam edirdi. Yəni ən azından tərəflərin bir-birinə siyasi dəstəyi, xüsusilə Fransanın Ermənistana siyasi dəstəyi həmişə olub və bu məsələdə qondarma, soyqırım məsələsindən tutmuş digər məsələlərə qədər gedib çıxa bilir. Və Rusiyanın ümumiyyətlə son dönəmlər Rusiyanın Cənubi Qafqazdan çıxarılması və yaxud sıxışdırılması bu yöndə addımlar və yaxud da ki fikirlər səsləndirməyə başlayıb və Ermənistan bir qədər bu məsələdən ruhlanıb və Ermənistan çalışır ki Rusiyanı ərazidən çıxartsın. Yəni hətta təsəvvür edin Ermənistanla Rusiya arasında 2044-cü ilə qədər, yəni 102-ci bazanın Ermənistanda qalması ilə bağlı müqavilə var. Amma Ermənistan artıq baş naziri bildirir ki, Rusiya hərbi bazasına Ermənistanda ehtiyac yoxdur və o ərazidən çıxmalıdır. Təbii ki, burada Ermənistanın Fransadan aldığı silahlar məsələsi də var. Bu silahlar daha çox düzdür. Hava hücumundan müdafiə sistemləri, radar sistemləri, binokl sistemləridir. Amma çox maraqlı bir şey də oldu. Məsələn, dünən artıq Ermənistan baş naziri parlamentdə çıxışı zamanı bildirdi ki, 2018-ə nisbətdə 125% müdafiə xərclərini artırırlar. Yəni, əslində görünən odur ki, güya Ermənistan müdafiə silahları almaqla məşğuldur. Amma işin bir gerçək tərəfi də var ki, Ermənistan təkcə müdafiə silahları almayacaq. Yəqin ki, Ermənistan öz ordusunu gücləndirməklə də məşğul olacaq. Təbii ki, bu hesablanıb Ermənistan, düzdür, indi bunu Ermənistan tərəfi bəyan edəcək ki, bu onların öz təhlükəsizliyi ilə bağlıdır, öz müdafiələri ilə bağlıdır. Amma reallıq var ortada. Tərəflər arasında demək olar ki, sülh müqaviləsi yoxdur. Yəni, söhbət Azərbaycan-Ermənistandan gedir və Ermənistanda bir revanşist bir qrupun olduğu da məlumdur və ümumiyyətlə iddia olunur ki, regionda hansısa bir yeni bir münaqişə və yaxud da ki, yeni bir müharibə dalğası gələ bilər və Ermənistan buna hazırlaşmaqdadır. Bunu da qeyd eləmək lazımdır ki, Ermənistanın əvvəlki silahlanmasına biz baxanda biz görürük ki, Ermənistanın ərazisinə baxıb və onların silahlanmasına və silahlarının sayına ümumiyyətlə baxanda biz görürük ki, bu həddindən artıq çoxdur. Yəni, bir dövlətin özü üçün, öz müdafiəsi üçün nəzərdə tutulmayıb və bu bundan artıq daha çoxdur. Və Ermənistan tərəfi daha da silahlanmanı daha da artıracağını artıq rəsmi şəkildə bəyan edir. Və burada Fransanın da Ermənistanda bir hərbi baza quracağı deyilir. Artıq bundan bağlı Fransa Müdafiə Nazirliyi də bir bəyanat verib. Hesab edirəm ki, Fransanın Ermənistanda hərbi baza qurmağı gerçəkləşə bilər, reallaşa bilər, amma bu o qədər də, bu bir qədər çətin proses olacaq. Ümumiyyətlə, NATO tarixində, ümumiyyətlə, Passovet məkanında, yəni SSRİ tarixində və Rusiya tarixində belə bir addım olmayıb ki, yəni bir ərazidə Rusiya hərbi bazası olsun və ora ikinci hansısa bir NATO dövlətinin hərbi bazası gəlsin, yerləşsin. Yəni, məsələn, bəzi insanlar düşünə bilərlər ki, məsəl üçün, Azərbaycan da Rusiyanın təsir dairəsində olan ölkələrdən olub, amma Azərbaycanda artıq Türkiyə komandanlığı var, Azərbaycan Müdafiə Nazirinin müşaviri türkəli generaldır. Amma bunlar fərqli şeylərdir. Çünki Azərbaycan ərazisində faktiki olaraq Rusiyanın heç bir hərbi bazası yoxdur. Ən sonuncu Qəbələdəki RLS idi və o oradan çıxandan sonra artıq Azərbaycan ərazisində ikinci bir dövlətin, yəni başqa bir dövlətin hərbi bazası olmayıb. Ona görə də Azərbaycanla Türkiyənin əməkdaşlığı münasibətləri, yəni bu məsələ ilə qarışdırılmamalıdır. Faktiki olaraq indi Ermənistanda, yəni 102-ci hərbi baza var və Fransa da orada baza gətirib qurmaq niyyətindədir. Bu əslində regionu, ümumiyyətlə ərazini bir qan çanağına çevirməyə bənziyəcək. Çünki barıt çəlləyi olacaq region. Çünki Rusiya burada heç vaxt geri addım atmayacaq. Rusiya
qətiyyən burada geri addım atıb geri çəkilmək niyyətində olmayacaq. Və burada əsas məsələ yenə də Ermənistanla Rusiyanın arasındakı gərginlik artıq daha pik həddə gəlib çatacaq və hesab edirəm ki, tərəflər arasında hələ indiki mərhələdə tərəflər arasında informasiya savaşı gedir, amma ehtimal ki artıq Rusiya müdaxilələrə, yaxın zamanda müdaxilələrə də başlayacaq. Bu müdaxilələr hərbi də ola bilər, amma birinci növbədə Rusiya daha çox siyasi müdaxilələr eləməyə çalışacaq. Ən azından Paşinyan hakimiyyətini devirmək üçün addımlar atacaq. Düzdür, buna bir neçə dəfə cəhd elədi, amma Rusiya da gördü ki, yəni Paşinyanı devirmək o qədər də asan məsələ deyil. Bunun səbəbləri də var. Məsələn, Paşinyan hakimiyyəti həm hərbi xərclərini artırır, bundan əvvəl sosial təminatlarla bağlı çox ciddi addımlar atır, pensiyaların qaldırılması, maaşların qaldırılması, orta və kiçik sahibkarlığın inkişafı filanı. Yəni, bunlar Ermənistan əhalisinə cazibədar gəlir və onlar çalışırlar ki, Rusiyadan qopmasınlar və yaxud da ki, Rusiya meyilli bir tərəfin tutmasınlar. Ən azından Paşinyan hakimiyyətində qalmağını istəyirlər. Amma Rusiyanın əlində də təbii ki, çoxlu rıçaqlar var və bunlardan istifadə eləməyə çalışacaq. Hesab edirəm ki, ən sonuncu variant da Rusiyanın hərbi müdaxilə etmək istəyi. Bu real görsənirmi? Hesab edirəm ki, real görsənir və mümkündür. Ümumiyyətlə, son dönəmlər Cənubi Qafqazda yenidən bir münaqişə ocağının alovlanacağı, Cənubi Qafqazda yenidən bir toqquşmaların olacağı, yəni artıq beynəlxalq aləmdə də danışılmağa başlayıb və hesab edirəm ki, bu danışıqlar real əsasları var və bunlar reallığa çevrilmə ehtimalları da son dərəcə yüksəkdir. İndiki məqamda Azərbaycan tərəfi də təbii ki, silahlanmaya davam eləyir. Azərbaycan tərəfi həm müdafiə silahları, həm hücum silahları təbii ki, öz ordusunu inkişaf elətdirir. Azərbaycan ordusu təlimlərdən yəni ara verməyib. Yəni qalib gəldim də çəkilim oturum kənarda deyə bir anlayışı yoxdur. Hesab edirəm ki, bunlar hamısı vacib məsələlərdir və Azərbaycan tərəfi təbii ki, qarşı tərəfi izləməklə də məşğul olmalıdır və bilməlidir ki, Azərbaycan tərəfinə təhlükə yarana bilərmi, yoxsa yox. Bu sülh müqaviləsi ilə də bağlı bir neçə cümlə demək istəyirəm. Məsələn, artıq dünənləri Ermənistan parlamentində bu sülh müqaviləsi ilə bağlı ümumiyyətlə rəsmi şəxslərin ağzından bir neçə ifadələr işlənməyə başladı. Onlar bildirirlər ki, rəsmi Bakı onlara dirənib ki, sülh müqaviləsi bağlamaq lazımdır. Yəni, əgər çox maraqlıdır, əgər rəsmi Bakı sülh müqaviləsi bağlamaq dirənibsə, demək ki, burada müqavilə bağlamaq istəməyən tərəf Ermənistandır. Yəni, Ermənistan niyə qaçır müqavilədən, Ermənistan niyə görə bu məsələdən uzaqlaşır, burası məlum deyil. Ümumiyyətlə, Paşinyan dünənlərdə bir açıq şəkildə bəyan elədi ki, bizim mütləq şəkildə ərazilərinin kvadrat metrinə qədər deyilməsini tələb edirlər onlar. Mən isə bilirəm ki, indiki məqamda buna ehtiyac yoxdur. Əgər sülhdən qaçan dövlətlə bağlı, əgər hansısa bir Ermənistan əgər sülhdən qaçırsa, sülh məsələsi ilə bağlı uzaq davranırsa, Azərbaycan tərəfi niyə görə konkret rəqəm deməlidir? Yəni, bir ikincisi də ki, Azərbaycan tərəfinin ərazi bütövlüyü, ümumiyyətlə sərhədlərin delimitasiyası, demarkasiyası məsələsi, ümumiyyətlə Azərbaycan, yəni Cümhuriyyətin varisi olanlar, ərazisi var və sahəsi var və niyə görə bunları tələb eləməməlidir? Ümumiyyətlə Azərbaycan hesab edirəm ki, indiki məqamda Qərbi Azərbaycan məsələsini daha da çox qabartmalıdır və bu yöndə daha çox addımlar atmalıdır və Ermənistan əslində bu proseslər də gedir və Ermənistan tərəfi də bunu hiss eləyir. Ona görə də Ermənistan tərəfi artıq ərazi bütövlüyü məsələsini və digər məsələləri qoyub bir kənara sırf kvadrat metr məsələsini daha çox atıb ortalığa ki, Azərbaycanın boynuna qoymağa çalışır ki, Azərbaycan rəsmi ağızdan və yaxud da ki, hansısa bir sənəd üzərində bildirsin ki, Ermənistanın bu qədər ərazisini tanıyıram. Çünki Ermənistan Paşinyan da yəni bizim Azərbaycanlılardan, yəni biz Azərbaycanlılardan da gözəl bilir, Paşinyan gözəl bilir ki, yəni erməni rəsmləri, təkcə Paşinyan yox, gözəl bilir ki, onlar məhz Azərbaycan torpaqları üzərində dövlət qurublar və o torpaqların bir çoxusu da onlar dövlət quranda, onların ərazisində olmayıb. O torpaqlar sonradan onlara hədiyyə və yaxud da ki, hansısa bir formada kəsilib verilib. Və mən hesab edirəm ki, buna görə də onlar narahatdırlar və rəsmi Bakının indiki məqamda dünyada gedən, qlobal aləmdə gedən proseslər fonunda bu cür davranmağı, bu cür addımlar atmağı doğrudur və hesab edirəm ki, bu məsələni davam etdirmək lazımdır.
Ümumiyyətlə, yaxın şərqdə baş verən proseslər də əslində bizim regiona təbii ki, təsir ötürür. Yəni, bu təsir ötüşməyəcək, çünki bu regionlar, bir-birinə bağlı regionlardır əslində qalsa. Düzdür, Cənubi Qafqaz sonradan siyasi bir region olaraq, o yaxın şərqdən, orta şərqdən ayrılıb bir fərqli bir siyasi bir coğrafiya çevrilib. Amma hesab edirəm ki, bu region, o regionla bu region arasında heç bir fərq olmayıb. Həmişə bu region əslində bu regiondan o regionların idarə olunması prosesləri həyata keçirilib və ona görə də orada baş verən, burada baş verən proseslər necə ora təsir elədirsə, orada baş verən proseslər də təbii ki, bizim regiona çox ciddi şəkildə təsir eləyəcək. İsrail-Fələstin arasında baş verən proseslərə biz nəzər salanda biz görürük, nəyi nəzər tuturuq? Görürük ki, İsrail tərəfi artıq quru əməliyyatları keçirmək niyyətindədir, amma onlar hələ də tələsmirlər, çünki daha çox bombardımandan məşğuldurlar ki, daha çox zərər yetirsinlər və ondan sonra hansısa bir proseslərə qoşulsunlar. İndiki məqamda tərəflərin hələ ki, yəni hansısa bir tərəfin üstünlük qazanmağı ilə bağlı bir şey demək mümkün deyil. Ümumiyyətlə, Amerika bu məsələdə bu prosesin içərisində artıq tərəf olduğunu göstərib, ora təyyarədəşən gəmilərini gətirməklə, piyada qoşunlarının bir hissəsini gətirməklə, yəni artıq hansı tərəfdə olduğunu göstərib. Ərəb ölkələri də, yəni artıq çox səssizdir, çox sakitdir. Ümumiyyətlə, çox maraqlıdır ki, təsəvvür edin, Husilərlə Husilər, məsələn, bəyan edirdi ki, Həmasa dəstək verəcəklər, İsraili vuracaqlar, amma faktiki olaraq Səudi Ərəbistanı ilə Husilər arasında faktiki olaraq döyüşlər gedir və dünənləri Səudi ordusundan itkilər olmuşdu və Səudi Ərəbistanı ordusunu tam döyüş vəziyyətinə gətirdi, çıxartdı. Yəni, dünyada belə proseslər gedirdi ki, güya Ərəblər Həmasa və yaxud da ki, Fələstinə dəstək verəcəklər və birləşəcəklər. İndi faktiki olaraq gördüyümüz odur ki, əslində Ərəblər elə özləri bir-birlərini qırmaqla məşğuldurlar, özləri bir-birlərinin başı bir-birlərinə qarışıb. Hizbullahın qarışma məsələsi ilə bağlı ümumiyyətlə çalışırlar ki, Hizbullah bu proseslərə qoşulmasın. Hizbullah çox böyük güzdür, hər nə qədər də təşkil dövlət olmasa da əslində çox böyük güzdür. Hədə bir neçə il əvvəlki Hizbullahla İsrail arasında bir döyüşlər baş verdi və tərəflərdən hər iki tərəf özünü qalib elan elədi. Yəni, heç bir tərəf məğlub olmadı əslində qalsa. Yəni, İsrail dövləti, yəni Hizbullahı məğlub edə bilmədi. Yəni, bu o deməkdir ki, əgər və o tarixdən bu yana qədər Hizbullah daha da güclənib, silah sursatını daha da çoxaldı. Raketlərinin sayını artırıb və hesab edirəm ki, indiki məqamda Həmasla Hizbullahın, İsrail ordusunun Həmasla Hizbullaha qarşı eyni vaxtda döyüşməyə o qədər asan olmayacaq. Təbii ki, mütləq şəkildə onlara dəstək və kənardan dəstək məsələsi lazım olacaq. Türkiyə artıq Türkiyədə tərəf olduğunu göstərir, amma əraziyə girməklə bağlı, ümumiyyətlə, o istiqamətə hərəkətlə bağlı hələ ki, yəni aktivlik yoxdur, amma ehtimal olunur ki, burada aktivlik olsun. Ümumi dünyada baş verən və qlobal aləmdə baş verən proseslər onu göstərir ki, münaqişə ocaqları əslində sayı çox olacaq. Hətta Almanya belə Avropada belə müharibənin olma ehtimalını bəyan elədi. Yəni Almaniyada aktivləşməklə bağlıdır və çox maraqlıdır ki, İki dünya müharibəsinin başlanğıcında Almanlar eləyib və indiki məqamda hesab edirəm ki, Almaniyanın ümumiyyəti bu cür fikir səsləndirməyi ehtimal ki, hansısa yenidən hansısa bir müharibənin və yaxud da ki, böyük bir müharibənin olma ehtimalını gətirir. Yəni, əslində Avropada müharibə dalğası ilə üzləşə bilər. Yəni, təbii ki, Orta Asiyada, ümumiyyətlə, Şərqdə, Çin-Tayvan məsələsi, yəni bunlar daimi müzakirə olunur və bunların olma ehtimalları yüksəkdir. Amma hesab edirəm ki, əgər bu əməliyyatlar qısa zamanda baş tutmasa və bu əməliyyatlar qısa zamanda yekunlaşmasa, hesab edirəm ki, proseslər uzanacaq və bu proseslərin sonunda əlavə münaqişə ocaqları yaranacaq və hətta Cənubi Qafqazda da yenidən hərbi gərginliyin olma ehtimalı son dərəcə yüksəkdir. Təbii ki, burada İran faktoru önəmlidir və İran üzərindən də hansısa bir oyunların gedmə ehtimalları çoxdur. Amma proseslər onu göstərir ki, İran hələ ki
öz sərhədindən kənara ata bilib təhlükələri, amma İran sərhədinə gəlmə ehtimalları da yüksəkdir. Amma İranın o qüvvələrini mən hesab edirəm ki, hələ ki düzgün hesablamayıblar və İranı ümumiyyətlə sanki sıradan bir dövlət kimi qələmə verməyə çalışırlar. Amma məlum olur ki, İran yəni necə kiçik bir və zəif ola bilər ki, məsəl üçün həm Həmasa dəstək verir, həm Hizbullaha dəstək verir, oradan Husilərə dəstək verir və bunların hamısının yaradıcısı, bunların maliyyətçisi, bunlara silah və texnika ilə təmin edilən ölkə İran çıxır. Yəni bu baxımdan dünyada və regionda baş verən proseslər onu göstərir ki, yaxın gələcəkdə dünyada ümumiyyətlə hərbi gərginlik daha çox olacaq və sabitliyin olma ehtimalı son dərəcə aşağıdır. İzlədiyiniz üçün təşəkkür edirəm.